İlyas Eminov uzun illərdir kənd təsarifatı ilə məşğuldur. O pomidorun böyük gəlir gətirən məhsul olduğunu da təsdiqləyir. Belə ki, yanacağın, işdirlik üçün vəsaitin olarsa, cəmi 2 aya pomidoru əkib satışa çıxarmaq mümkündür. Dekabrdan başlayırıq, parniyi başlayırıq, qayırırıq. Onun bəri də ki, başlayırıq peç qalamaq, odun qalamaq, nə bilim, dərmən alıb vururuq. Hamısını gətiririk, bu dərəcəyə çatdırırıq, indi də gəlin məhsulumuz bu vəziyyətdə olubdur. Pomidor odunun ocağı olsa may ayında. May ayında gedir qiymata. Məhsulu 2 ay ərzində göz verir. Nüvər dərirsən. 2 ay yarımda tam dərirsən. Tez qızarması üçün nə ərəşdən? O Allahın işidir. Hava yaxşı olanda tez qızaracaq. Hava soyuq olanda hardan qızaracaq? Bir şey kədəm kurtkada əstin. Bu pomidor yetirər mi? Məhsulu yaxşı qiymətə satmaq üçün vaxtından əvvəl yetişdirmək lazımdır. Bu işdə kəndlilərə Aprol 48 SL adlı preparat yardımçılıq edir. Lakin təxminən bir aydır bu məşhur dərmanın satışa çıxarılmasına qadağa qoyulub. 250 qramının dəyəri təxminən 18 lari olan preparat səndimə sonsuzluğa səbəb olur. Xərçəngə yoluxma riskini artırır. Aprol 48 SL bu insan üçün çox, nədir deyəm mən Azərbaycan dilində, yəni zəhərli bir şeydir qızım. Bunu cavan qızlara ixtiyar vermirdilər, dəcə çəkməyə olmaz. 3 günə, 5 günə ona çəkirlər, qızardır. Ona görə rast deyilib ki, bunu satışa ixtiyar yoxdur, lazım deyil, heç kim satmayaq. Bizim gələcək cavanlarımız üçün, gəlinlərimiz üçün, qızlarımız üçün təhlükəli olmasın. Zərər çəkən isə alıcılardır. Ərzaq bazarında satıcılıqla məşğul olan insanlar deyirlər ki, bazara gələn pomidorların hansının süni, hansının isə təbii yolla qızardıldığını ayrıt edə bilmirlər. Amma alıcının türk malına deyil, yerli pomidora üstünlük verdiyini də inkar etmirlər. May ayının 15-dən pomidor çıxıb, biz də bazarda alırıq, satırıq. Buranı pomidoru yerli pomidordur, yaxşı pomidordur. Türkün pomidorunu müştəri tutmur, buranı pomidorunu müştəri yaxşı tutur. Bənə soruşurlar dərmənlidir, mən becərməmişə, mən də alıb satıram. Ən birinci başlanır Türkiyənin pomidoru. Tarih may ayında başlayır yeni pomidor, marinolun pomidoru. O vurulur, pomidor vurulur mayın ortasında. 15-i başlanır biraz kraska vurulmağa. Dərmən olur, büyünü dərstəkənin içində salırlar. Qızarır, savağa kimi qıpqırmızı olur. Ona görə də nə qədər insanlara ziyandır. Doğulur da zəhərlənmə. Həkim aparıq deyir ki, pomidor yedim, xiyar yedim, mısır xavar alır. O təmizi də seçmək üçün gərək onu harada nə alsanız gərək kəstirəsiniz. Çinək baxarsınız, məsələn, göy çıxır, qırmızı çıxır. O yan, o dərmənin evlər, üst hissəsi qızarır, üst hissəsi hələ qızarmıyor. Tam dəymir, toxum göm göydür içində. Məsələyə Ərzaq Mühafizəsi Agentliyinin Ərzaq Şöbəsində də münasibət bildirdilər. Qaxat Toxadzənin sözlərinə görə preparatın ölkəyə daxil edilməsinə ciddi qadağa qoyulub. Bizim xidmətdə qeydiyyatdan olmayan dərmanın satışı qadağandır. Bu dərman isə legal qeyri-qanuni olaraq satışa çıxarılırdı. Maraqlanan şəxslər xarici ölkələrdən preparatı qeyri-qanuni olaraq gətirib satırdılar. Sağlamlığa çox zərər vurur. Biz yenə də sərhəd xidmətindən bu dərmanın ölkəyə daxil edirib edilməməsini dəqiqləşdirəcəyik. Yerlilərin sözlərinə görə bazarda dərmansız, süni qızardılmamış pomidorları avqust və sentyabr aylarında görmək olar. Cavcavaca küçəsinin sakinləri təxminən bir aydır küçələrinin kiçik yaşlılarının həyatını sığortalamaq məqsədi ilə məhəllənin başına öz hesablarına şlaqbaun quraşdırıblar. Sakinlər dəfələrlə aidiyyəti orqanlara müraciət etdiklərini, məhz icazə aldıqdan sonra bu işə əl attıqlarını deyirlər. Çəkiliş zamanı hadisə yerinə nəzarət xidmətinin əməkdaşları da gəldi. Küçə sakinləri ilə söhbət edərək ortaq razılığa gəldilər. Belə ki, nəzarət xidməti bu küçələrə sürəti azaldacaq, maniyələr quraşdıracaq.
Yerlilər qeyd edirlər ki, şlaqbaum götürürlərsə, sürəti azaldacaq maneyə günü bugün qoyulasıdır. Noyabr ayında ərzə verilib, küçənin adından. Küçənin leçdir, mənim özüm də qol çəkmişəm. Bütün küçə qol çəkib ki, bura lejəş polisiyas qoysunlar, maşın, uşaq çoxdur, maşın da çox gedib gəlir. Aslanı böyük maşınlar. Qamqeobiya ərzə verildi. Qamqeobada noyabr ayından bəri baxmadı. Bir cavab da gəlmədi bizə. Ona görə küçə yığıldı bu maşın düzeninin əlindən. Ki bir ölçü götürək. Də gətdik, bunu düzəltdik ki, bu heç olmasa böyük maşınlar da az getsin. Əhali ərzə ilə müraciət ediblərmiş, lakin baxan olmayıb. Bizim xidmət yaxın günlərdə şlaqbauma görə xəbərdarlıq etmişdi. Hazırda isə sakinlərlə razılaşdıq. Şlaqbaumu götürüb yerinə sürət maniyəsi vasitəsi quraşdıracaq. Zayəcətlə pajarı, yavari, stixini, belstifini. Что мне заехать в эту улицу? Мне даже три улицы проехать и терять время. Из-за этого мы сейчас обязаны это аннулировать и открыть дорогу. И пред, чтобы все знали, весь народ, никто не имеет права закрыть территориальную дорогу. Об этом будем принимать строгие меры.